Tovuz rayonu Dondarquşdur kəndində 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Gəncə Ağır Cinayətlər Məhkəməsində Hakim Dadaş İmanovun sədrliyi ilə baş tutan prosesdə İlkin Süleymanovun vəkilləri vəsadətlərlə çıxış edib. Vəkillər Baş Prokurorluğun Xidmət Araşdırmalar İdarəsinin rəisi Kamal Qırcovun, Tovuz rayon polis şöbəsinin keçmiş rəisi Şirzad Əskərovun dindirilməsini istəyiblər. Məhkəmə Baş Prokurorluq İdarə rəisi və hazırda təqaüddə olan keçmiş polis rəisi ilə bağlı vəsadəti hələlik müzakirəyə çıxarmayıb. Vəkillər Nərmin Quliyevanın nənəsi Minayə İsmailovanın İlkinin bacısının evində dərs keçdiyi iki şagirdin, Dondarquşsuz kəndində bir sıra sakinlərin, bu cinayət işi üzrə rəy vermiş ekspert Aysel Cavadovanın da məhkəmədə dindirilməsi barədə vəsadətlər qaldırıblar. Bu vəsadətlərin bir hissəsi təmin olunub. Cinayət işində iddia olunur ki, İlkin Süleymanov azyaşlının 2019-cu ilin noyabrın 21-dən saat 15:30 radələrində qapılarından keçən çağırıb evə gətirib. Onu əvvəlcə kitablar olan otağa aparıb. Vəkillər isə bildirir ki, məhz həmin gündə və o saatlarda sözü gedən otaqda İlhamə Süleymanova şagirdlərə dərs keçib. Əgər həmin vaxt Nərimin ora gəlmiş olsaydı, şagirdlər onu görə bilərdi, deyə vəkillər qeyd edib. Məhkəmə həmin şagirdlərin dindirməyə razılıq verib. Bu iş üzrə ekspert rəylərində iddia olunur ki, meydin üstündə tapılan paltarlarda İlkin Süleymanovun gödəkçəsinin lifləri çıxıb. İlkin Süleymanov da məhkəmədə bildirib ki, əgər gödəkçə ilə həmin paltarlar bir-birinə sürtünübsə, onlardan gödəkçənin lifləri tapılıbsa, deməli, avtomatik gödəkçədə də həmin paltarların lifi olmalı idi. Lakin onun gödəkçəsindən Nərminin paltarlarına aid lif tapılmayıb. Yaxud ekspert yazıb ki, İlkin Süleymanova aid alt isti paltarın üstündən Nərminin paltarlarının lifi tapılıb. Bəs niyə həmin paltarda alt üst geyimi lifləri yoxdur? Hələ onu demirik ki, o alt geyiminin İlkin Süleymanova tutulandan sonra polis şöbəsinə saxlanılarkən alındığından məhkəmədə dindirilən satıcı da təsdiqlədi. Bildirdi ki, İlkin artıq tutulmuşdu. Qardaşı onun yanına göndərmək üçün gəlib gödəkçə almışdı. Başqa bir məsələ uşağın cins şalvarının üstündə də İlkinin paltarına aid lif tapılması haqqında rəy verilib. O cins şalvarı ekspertizə kimdən alıb? Bilinmir. Çünki meydin üstündə tapılan paltarlar arasında cinsi şalvar yoxdur. Həmin ekspert adi gözlə baxanda fərqli olduğu görünən parçalarla rəy verib ki, eyni materialdandır. Aysel Cavadova gəlsin, bütün bu ziddiyyətlərə aydınlıq gətirsin, deyə vəkillər bildirib. İlkin Süleymanovun işlədəcəyə məruz qalması vaxtının təsdiqlənməsi üçün onunla Bakı İstintaq Təhsilxanasında eyni kameralara saxlanılmış Mehman Həsənovun da məhkəmədə dindirilməsi istəyib. Vəkillər İlkin Süleymanova aid bütün anten məlumatlarının alınması barədə də vəsadət qaldırıblar. Müdafiəçilər bildirib ki, bu məlumatlarla İlkin Süleymanovun uşağın onların evində saxlandığı iddia olunan vaxtlarda əslində dəfələrlə Dondarquşdu quşdudan kənarda olduğu aydınlaşacaq. Bundan başqa iş materiallarında İlkin Süleymanovun 2020-ci ilin yanvarın 10-da tutulduğu yazılıb. Lakin o yanvarın 6-sında Tovuz rayon polis şöbəsində saxlanıldığını, 4 gün müxtəlif formada işgəncələrə məruz qalandan sonra cinayəti üzərinə götürdüyünü deyir. Vəkillər bildirib ki, anten məlumatları həmin 4 gün ərzində də İlkin Süleymanovun harada olması məsələsinə aydınlıq gətirə bilər. Məhkəmə bu vəsadəti təmin edib. 2019-cu ilin noyabrın 21-dən 2022-ci ilin yanvarın 10-una qədər anten məlumatların alınmasına qərar verilib. Vəkillər onu da bildirib ki, azyaşlı Nərminin valideynləri eyni məsələlərlə bağlı istintaqda dəfələr ifadələrində bir cür danışıb.
Mediyaya müsahibələrində isə tamam fərqli fikirlər səsləndiriblər. Vəkillər həmin video müsahibələrlə bağlı disklərin də baxış keçirilməsini istəyib. Növbəti proses oktyabrın 26-sında davam edəcək. İttihama görə 2019-cu il noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondarqüzsüz kənd sakini 10 yaşlı Nərimin Quliyevanı qətlə yetirərək yandırılan meydi 2020-ci ilin yanvarın 6-sında kənd arasında aşkar edilib. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarının ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondarqüzsüz kənd sakini işləməyən 1973-cü il təvəllüdlü İlkin İbrahimoğlu Süleymanov tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib. Məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyəvi ekspertizalar təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətinin giriş qapısının və həyətdə döşənmiş suyunu döş örtüyünün üzərindən Nərmin Quliyevanın saxlandığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qara bənzər ləkələr, eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülür. İlkin Süleymanov şübhəli şəxs kimi müdafiəçilərinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. İstintaq orqanı tərəfindən İlkin Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə, 122.9-cu təqsirkar şəxsin aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə, habelə adam oğurluğu və girov götürülməsi ilə bağlı adam öldürmə, 144.3 adam oğurluğu, 145.3-cü qanunsuz azadlıqdan məhrum etmə, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham elan edilib.